Mənə bax, görmüşüm də, görməmişim. Prezident Şuşada oynaya bilir, faydalarını qəbul edə bilmir. Prezident Şuşada oynaya bilir, şəhid analarını qəbul edə bilmir. Bu sözləri 7 sentyabr 2022-ci il tarixdə Prezident aparatı önünə toplaşan şəhid anaları bildirib. Qeyd edək ki, bir qrup şəhid anası Prezident aparatının önünə toplaşıb və övladlarına şəhidlik statusunun verilməməsinə görə aksiya ediblər. Aksiya zamanı əraziyə polis əməkdaşları cəlb olunub. Ətraflı video sujetdə izləyək. O binanı yalandan tikiblər. Cəmaət ora gəlb eləyirlər, bura qalır boş. Biz bura gəlmişik. 10 dəfə gəlmişik. Mən gecərəm. Heydər rəhbərlik yaxınlaşırsa məlumat verəcəm. Zəhmət olmasa 5 dəqiqə səbirli olun. Nəyinə verəcəm sizə məlumat? Dəftərimi çıxanı götürəcəm. Sağ çıxın. Sizin buraya gəlməkdə məqsədiniz nədir? Qəbul edirsiniz. Balamız istəyirəm. Ya balamızın şahidliyini verin, ya da balamızı istəyirəm. Ancaq tələb yeri bura deyil. Biz də deyək ki, hara biz gedək? Hara gedək? Polis sadəcə olaraq istefa verin, baxan vur. Belə olmaz. Polis istefa verir. Hörmət verir işə. Bu balaları dırnağı da olmazlar. Kimə qulluq eləyirsən? Qatillərə. Baxanların dırnağı olmazlar. Mən 4 il oğlumu oxudurmuşam azlıq ilə. Kasımçılıqla oxudurmuşam. Hökumət mənə onda 1 manat pul verir. Mənim qolamın məktəb təzi haqqını ödəyir. İndi məndə balamın haqqını vermir. İnsan hüquqları. Mən uşağımın haqqını istəyirəm. 18 yaşında uşağımın haqqını istəyirəm. Balamın qanı yerdə qalmışın haqqını istəyirəm. Qatillər, faşistlər bizim balalarımızı öldürür. Silvana bak. Ağzı hələ fondu məktublar da bu fond eləyən məktublar hamısı deyil. 100 dənə, 1000 dənə məktub gəlir. Hamı da tutuquçu kimi indi sözləri yazıblar. Tutuquçu kimi gəlir. Kim baxır? Nə qədər bu bəkirlər var, bu əzdərlər var, bu xanlılar var, belə olar. Heç kimlərə sözlərə qulaq asma. Baba sən prezidentim. Gedir Şuşada selfie eləyir. Prezident o cürə prezident oldu ki, kasıb kuzunun balaları ilə Qarabağı aldı. Ondan sonra dedi ki, mən prezidentəm. Mən inşallah prezident o 2 metrə Çinində aparıb qəbirə qoysun. O prezident İlham Əliyev bizi kimin yansın? Mehriban bizi kimin yansın? 2 metr Şuşada oynaya bilir, Qarabağda Laçında oynaya bilir. Qasından düşmən idi, oynadığımız prezident nə idi? Gəlmirə məsələ. Məsələ gəlməyəcəm. Gəlmişəm.
şehit olur. Allah belanızı versin. Bizi kabul edesinler. Allah belanızı versin. Bu kadar dözdü bastırır. İndi şehit olalım.